Daha 25 ailə tezliklə Ağalı kəndinə köçəcək. Bunun üçün püşkatma keçirilib. Püşkatmada 25 ailə, yəni 123 nəfər iştirak edib. Ailə tərkibinə uyğun olaraq onlardan 10-u 3 otaqlı, 9-u 4 otaqlı, 6-sı 5 otaqlı fərdi yaşayış evi ilə təmin olunub. Həmin ailələr indiyə dək Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonu ərazisində müvəqqəti məskunlaşma yerlərində yaşayıblar. Püşkatmanın keçirilməsi məcburi köçkünlərin yerləşdirilməsində obyektivliyi və şəffaflığı təmin etmək məqsədi daşıyır. Məcburi köçkün ailələrin nümayəndələri püşkatma vasitəsilə onlara verilən evlərin dəqiq ünvanını müəyyənləşdirirlər. Prosesdə iştirak etmiş ailələr qrafikə uyğun olaraq sentyabrın 13-də Ağalı kəndinə yola salınacaqlar. Mən çox sevinirəm, həyəcanlıyam ki, 31 ildən sonra biz vətənimizə gedirik. Biz gələndə 3 uşaqla gəlmiş, uşaqların məktəb yaşlı idi qızım. İndi yekəliblər, oxuyublar, ali təhsilləri var, ailə qurublar. Oğlum, balaca oğlumdur, nəvələrimdir, gəlimdir. Köçürük yerimizə, obamıza. Mən uşaqdan çıxanda 11 yaşım vardı, artıq 41 yaşım var, düz 30 ildir. Biz 3 uşaq olmuşuq, indi bacım ailə qurub, qardaşım evlənim ayrıdır, biz ayrı ayrıyıq. Mənimcə artıq 3 uşağım var. Balaca oğlum geri gəlmişsən, 11 yaşı var. Yəni mən yaşda, mən rayondan çıxanda 11 yaşı vardı, oğlumun da 11 yaşı var. Artıq biz 5 nəfər, yox 6 nəfər qayıdırıq öz kəndimizə.